Ən çox insanları oynaq ağrıları narahat edir, duzlaşma narahat edir. Təbii ki, orada insanların düzgün olmayan qidalanması, hərəkətsizliyi, oturaq vəziyyətdə daha çox olması rol oynayır. Bir də artıq çəkinin də təbii ki, təsiri var. Bundan əlavə şəkər xəstəliklərində bilirsiniz ki, orqanizmdə bütün maddələr mübadiləsi pozulduğu üçün bu adamlarda daha çox dəyişikliklər verə bilir. Xüsusilə göz xəstəliklərində, böyrək xəstəliklərində, damar xəstəliklərində və hər zaman deyirəm ki, şəkər xəstəliyi birinci zədələdiyi yerlər damarlardır. Və son nəticədə də təbii ki, qidalanma pozulanda, oynaqlarda bəzən adamlarda görürsən mayenin miqdarı azalır. Deyir, oturub qalxıram, doktor, səs-küydən bilmirəm neyim, şaqqıldır, dizlərimdə şaqqıltı var, qolumda səs var. Bütün hallarda təbii ki, yuxarıda saydığım faktorlar mühüm rol oynayır. Yəni, ona görə də düzgün qidalanın, nə imkanınız var, təbii qidalanın, gündəlik mütləq hərəkət rejiminiz olsun, minimum 5, maksimumda 10 kilometr gəzin sürətlə, bol miqdarda su için. Bayından sonra bir xanım xəstəmiz var, gözəl qızım deyir ki, mən cəmi 7 stəkan su içirəm. Təbii, özü də Türkiyədən gəlib. Deyirəm, 7 stəkan çox azdır. Bax, sən, maşallah, bu boyda, bu çəkidə mütləq 3 litrdən artıq su içməlisin. Ki, daha da dəri qidalanması üçün, orqanizm qidalanması üçün qan duru olsun. Qan duru olanda həmin şəkər aşağı düşür, həmin baş ağrıları azalır.